Öncəliklə vurğulamaq lazımdır ki, Ermənistan Şuraya müraciəti Azərbaycan beynəlxalq hüququ və cümlədən beynəlxalq humanitar hüquqa tam uyğun şəkildə özünün suveren arasında icra etdiyi lokal antiterror tədbirləri ilə əlaqədardır. Buna görə də bu şura çağırılanda əslində bugün şura Azərbaycan Qarabağ regionunun erməni əsilli sakinlərinin hüquq və təhlükəsizliyinə dair iddia edilən narahatlıqlar ilə əlaqədar müzakirələr üçün çağırılardı. Ərazidə antiterror tədbirləri dayandırılmış və bununla da Azərbaycan Qarabağ regionunun erməni əsilli sakinlərinin praktiki olaraq reinteqrasiyasına imkan yaranmışdı. Azərbaycan hökumətinin xüsusi nümayəndəsinin erməni sakinlərin təmsilçisi ilə artıq çoxdan gecikmiş görüşü bugün Azərbaycanın Yevla şəhərində baş tutdu. Görüşdə yerli erməni sakinlər üçün diyaloq məqsədi ilə Azərbaycan hökuməti tərəfindən təyin edilmiş xüsusi nümayəndə hökumətin reinteqrasiya ilə bağlı planların xülasəsini təqdim etmiş və infrastrukturların bərpası və işləməsi ilə bağlı məsələlər müzakirə olunmuşdur. Sosial və humanitar məsələlərin müzakirəsi kontekstində və erməni sakinlərin müraciəti əsasında uşaq bağçaları və məktəblər, xəstəxanalar və digər fövqəladə xidmətlər sahəsində sosial obyektlərin çalışması üçün yanacağın çatdırılması, eləcə də digər humanitar dəstək tədbirlərin görülməsi məsələlərin tezliklə aidiyyatı mərkəzi hökumət institutları tərəfindən icra olunması gözlənilir. Belə bir diyaloq Azərbaycanın suveren ərazisində ağır silahlanmış qanunsuz hərbi mövcudiyyətə arxalanan erməni tərəfin əngəlləri səbəbindən mümkün olmamışdır.